6-cı gündür bağa gəlmişik, uşaqlar evdə təkdilər. Biz gəldik bağa. Neçə vaxtdır ki, bir ay yox, haradasa bir 3 həftədir ki, pişiyimizdə babaeləncik karupkanın içərisində pişiyi balalayıb, 3 dən balası var. Hələ keçən dəfə nəzindən gələndə 6 pisi idi, düzəltdi elədi, keçəyim. Maşallah, maşallah, indi artıq böyülblər, keşin açıblar gözlərini. Gözəlliyə baxım, gözəlliyə. Hə, aşkım. Vay canım. Hə. Yem alıram, yoldaşımla göndərəm ki, bəs yesin maması balalarındakı yedizdirə bilsin. Hə. Hə. Bunlara baxın, bu bislərə baxın. Balalara baxın. Amma sizə deyim ki, balalarına əli vuranda xoşu gəlmir. Əli ilə belə qaldırır ki, yəni ki, balalarımın işindən olmasın balalarına. Hə, hə qızım mənim, hə ağıllı qızım, gözəlim mənim. Balalarını atmayıb. Keçən il yox, bir iki il bundan qabaq bir pişi var idi. Balasını atmışdı, deməli... Zaborun altından tapdıq. Balaca arıq idi. Baxdıq, baxdıq, axırda öldü də o pişik. Balası, balaydı. Heç gözünü də açmamışdı. Bunlara baxın, bunlara baxın, quşuma baxın. Ən şirini bax budur. Burada bir dənə də var. Hanı? O pisə hanı? Girib mamasının altındadır. Nədi? Aşağıdadır. Boz da geçəndi. Bozu yəqin atasına oxşayır. Bayaqları elə geçəndə alaşırdılar. De, baxın, de, yatıb altda. De. Sifətinin bir tərəfi qaradı, bir tərəfi də ki, sarı. İndi gəyib əlimi yuyacam. Gedim əlimi yuyum. Tək-tük tut da başlayıb çıxmağa. Gələn kimi güllərə su verdim, buradakı bağdakı su güllərə. Demək, bir dənə gül var idi toxumla. Atmışam bunun içərisində, görüm tutacaq yoxsa tutmayacaq. Yoldaşım burada nar ağacını kəsdi, bu nar ağacını çıxartmaq istəyir. Hə, bax, qızıl güllər də gəl, açıb birazdan yığım. Yaxşı, burada pisok var idi. Götürərəm, şey eləyərəm, siz deyin, kompot bağlayaram, elə qalar elə burada. Sonra apararam. Yeyinirsiniz, necəsiz? İnşallah hər biriniz yaxşı olasınız, hər biriniz. Bura moşun remont lazımdır, geçək bir dənə remont. İnşallah Allah qismət eləsin, buranı yaxşı remont eləyəcəyik. Baxın, artıq bəzi üzümlər, bax, bu Isabella üzümüdür. Artıq gül açıb. Alçalardakı yığmaq lazımdır. Çoxalıblar. Çoxalıb dedək ki, yekəliblər elə. De, burada da Isabellalar. Gilaslar qızarıblar, baxın. Buranın yoldaşım hər dəfə gəlir, hər gün demək olar ki, gəlir. Siz deyin, otları vurur. Nə səsi idi elə? Fısıltı səsi gəldi. Maşallah, maşallah, ağaclar böyüyüblər. Buranın işini tutaraq. Sorum, gərək yoldaşıma deyim, dəniz qırağına gedək. Da, bugün yox. İndi gərək oğlan dərsini qutarsın.
Aa, burada ərik verib ki. Baxın, bax, keçən səfər mən sizə deyirdim ki, nanələr çox pis yerdə bitiblər də. Yəni, düz qızıl gülün dibindədirlər. Yəni, bu qızıl gülün dibini təmizləmək olmur. Yəni, heç nə olmur. Nanə əksinə yaxşıdır ki, mən onu götürürəm, quruduram, mamama verirəm, nənəmə verirəm. İndi kim istəyir də, onlara verirəm. Bax, indi görsünüz, nanələr, bax, görsünüz, hər gəzə-gəzə gedirlər. Artıq artıblar. Bu tərəfə kimi gəliblər, çıxıblar. Bax, buradadırlar uşə. Bunları yığmaq lazımdır. Yığım, tez gedim, qurudum yavaş-yavaş. Həm özümə, həm mamama. Baxın, burada. Ona görə mən sevmirəm. Yəni ki, düz dibin, gülün dibində idi deyə sevmirdim. Sevmirdim, yəni ki, nanə yaxşı deyə. Sadəcə olaraq, qızıl gülün qəşəng altını təmizləyə bilmirdik. Yəni, otdu qalırdı da, belə göz oxşamırdı. İndi yavaş-yavaş bu tərəfə gəlib, oranı yəqin ki, ucu təmizləmək olar. Ayağımdakı bütün kaluçikadır, bütün incitdi məni. Gəlin, bir dən balıqlara baxaq, çiyələklərə bir dən baxım. Ay, sulamaq lazım deyə bunu. Deyə qızarıblar. Çiyələklər qızarıblar. Amma az deyə bununla heç kisi doymaz. Elə belə. Dadını tutmaq üçün yaxşıdır. Buradakı qızıl gül ki sulanır, qəşəng açıb kompot tutdu bunlar. Gülab üçün yaxşıdır, kompot üçün, amma mən gülab çəkə bilmirəm. Bir dəfə istədim, eləyim, alınmadı məndə. Sonra məşid edim, bıraxdım. Oh, çaldır belə. Otlarla qarışıb. Evə səhər-səhər durdum, saat 7-də durdum, çörəyin xəmrini elədim, sonra yemək bişirdim, katlet elədim, bura gətirdim biraz uşaqlar üçün. Bu gecə biz qalacaq, uşaqlar tək qalacaq evdə. Ondan sonra yenə yayla şorbası elədim, biraz bura gətirdim, biraz. Yayla şorbası bizə tez hazır olur, tez bazar. Yəni, elə də çox vaxt sərf eləmir də. Bura gətirdim, bir də kartuşka gətirdim. Son yolda yadıma düşdü ki, yağ gətirməmişəm kartofu qızartmağa. Son dedim, eşki, sabahları inşallah şey eləyərik. Soyutma kartofu eləyərəm. Qızartma eləmərəm. Soyutma lap yaxşı. Bax belə. Arxamca gəlb. Çaydanı gətirdim ki, vaxt olur. O pişidən su doldurum. Biz bakdan doldurmuruq da, hələ ki doldurmuruq. Gəri çoxlu işlənsin ki, təmizlənsin ki, sorum işdə deyək. O pişidən dənə doldurum. Ayca, akışım. Getdi. Gördü, heç də çıxmadı. Bəs bunun başı hardadır? Şlangın başı nərdə? Bütün tükdü, görsüz. Tükdü yirəmək, bütün hər yer otdu. Hə, işin. Zaqaral. Hə.
zagaral, he kızım, he, he. Ay, der ki, gemene sığalla. Gemene sığal çek. Gemene sığal çek. Çekebilmerim kızım. Koy mama bir dene. Çaydanı doldursun. Dursun, çaydanı doldursun ondan sonra. Kent hayatı belədir. Diyanın bu ışlangın başını tapa bilmem hardadır. He. Mən hara kız ora. He, otur. Bak bütün bomboş gidiyorum. Bu harda da ya Allah. Bombaşı harda da yoldaşım dedi ki. Şlangı koyarsan kızıl güllere. Ömer gedim tapım. Ama geçen ki tutvar ha kızlar. Elini bayakları girdim içeri. Daha bir şeye el vurmuram. Başlayıp yavaş yavaş yetiş ama hala tam şirin değil de burada girirsem bütün o şeyler batır adamın ayağına incidir. He nedir? He nedir? Cüvecine de almadı, çıktı gitti. Yeni gündən hər birinizi salamlayıram qızlar, necəsiz? Dünənləri biraz iş gördüm, daha video çəkə bilmədim. Dünənləri qəşəncə, əgər fikir versəz, həyət təmizlənib. Yavaş-yavaş otlar vurulur, götürülür, təmizlənir. Ona görə daha video çəkmədim. İndidəki elə iki hamamları sanıcılı təmizlədim. Bayırdakini yox ama. Baxın, görün ki şey təmizlənir. Bu tərəflə otlar da getdi hamısı. Üzümlər əkildi.
Paltarları yumuşam. İndi bir tane paltarları sərəcəm. Bu fındıq ağacıdır. Bunu da yoldaşım qurudacaq. Götürəcəyik sonra. Görsünüz, fındıq ağacı da demək olar ki, hamısı qurada quruyacaq. Quruyub çıxarılacaq. Bax, ətir şax qurmuşdu. Bilməm, görsənir. Dibindən yenə çıxır. Qoy, böyüsün o da geçen geçen. Neyinirsiniz kızlar, necəsiz? Bu gülə baxın, çox qəribə güldür. Baxın, bu nədir? Hə, elə bilmişdim bu sarımsaqdır, burada bitir. Sən demə adi gülüymüş. Amma bilinmir bu nə gülüdür. Uy. Bunun içində görsən toxumu var. Üç dənə idi bu güldən. Bə belə. Gedim mən paltarları sərim. Ola bilsin ki, elə də çox video çəkə bilməyəcəm. Fürsətim beləncə göstərim sizə. Otlar saralıb hamısı. Amma burada dünənləri otlar var idi. Sonra bu tropinka bütün demək olar ki, bütün hamısı otuydu. Baxın. Təmizlədik. İndi süpürmək lazım. O soranın işidir. Onsuz da batacaq deyə. Təmizləmədik. Süpürmədim mən. Bu otlar gəri hamısı çıxa ki, ondan sonra bura təmizləndi. Burada nə göstərmişdim. Buralar hamısı otuydu. Yavaş-yavaş təmizliyə çıxırıq. Mən gedim, onda paltarları sərim. Yemək heç nə pişirməyəcəm. Ancaq soyutma kartof eləyəcəm. Kotletdə durur. Çörəyə də dünənləri pişirmişəm. Yoldaşım da gəlir. Qapını açım. Sonra da gedim, paltarları sərim. Gözəlliyə baxın, qızlar. Maşallah, maşallah, maşallah. Qızlar, baxın, qızıl gülü. Yoldaşım budardı, geçək çənə. Əsas bax budur. Güllər də götürdüm. Yığdım. Bunu budamadıq. Vaxt olmadı. Buraları əli təmizlədik. Geçək oldu.